Yaxşı düyün meyxana meydan qızışan vaxtıdır. Yaxşı düyün meyxana meydan qızışan vaxtıdır. Başlı gecə yarıdır şeytan qızışan vaxtıdır. Başlı gecə yarıdır şeytan qızışan vaxtıdır. Yaxşı düyün meyxana meydan qızışan vaxtıdır. Yaxşı gecə yarıdır şeytan qızışan vaxtıdır. Yaxşı düyün meyxana meydan qızışan vaxtıdır. Yaxşı düyün meyxana meydan qızışan vaxtıdır. Hər qocalıq balda uşaqlaşmaq. Mən qocalıq vaxtı uşaqlaşmağı heç sevmirəm. Söz ataraq sizlərə ağlaşmağı heç sevmirəm. Mən də zamanı ilə ayaqlaşmağı heç sevmirəm. İndi sən öl qız qızan oğlan qızışan vaxtıdır. İndi sən öl qız qızan oğlan qızışan vaxtıdır. Bəyənmirəm bugün sizin burada olan söz bizi. Şeiriyyətdə saxlaya bilmirsiniz öz iz bizi. Cəhd eləyim talışlardan həmşə ünlü öz bizi. Talışlardan ayaq pulla gözləyin siz öz bizi. Maya gəlib güllər açıb qan qızışan vaxtıdır. Maya gəlib güllər açıb qan qızışan vaxtıdır. Cəhd eləyim məclisi meydan qızışan vaxtıdır. Biz də canıb şairiyi getməliyik qabaqda. Mən dediyim meyxananı saxlayasız maraqda. Mən dediyim meyxananı saxlayasız maraqda. Məxiri darlar tanıyır dayanmaram sınavda. İşarə eləyir mə rəhman qızışan vaxtıdır. İşarə eləyir mə rəhman qızışan vaxtıdır. Üzmə durub baxmaqından sözümə sən gülmürəm. Tanışlara biz qonağıq adımı sən silmirəm. Yaxşı qafiyə vermirsən başqalarım bilmirəm. Amma deyişmə oldu Qəzəlxan qızışan vaxtıdır. Amma deyişmə oldu Qəzəlxan qızışan vaxtıdır. Bu sözü inanmıram söhbətin ardan deyir. Qonaq gəlib masalı da bugün bu qanqan deyir. Buyur mənə özünə durub Qəzəlxan deyir. Qəzəlxanı parçalar aslan qızışan vaxtıdır. Qəzəlxanı parçalar aslan qızışan vaxtıdır. Sən saçdırmaz, belənim köhnə də bir qismim sən saçdırmasın. Böyüdür ruhum, yəni cismim sən saçdırmaz. Şəhri bəyan edirəm, ismim sən saçdırmasın. Qorxur əhli Yahudi Tehran qızışan vaxtıdır. Qorxur əhli Yahudi Tehran qızışan vaxtıdır. Ha, buna aparatla götürün, sürü nəfəs göndərin. Həvəsdə yoxdur, səkər oradan həvəs göndərin. Üçüncü gün yarışdadır, Təbrizə səs göndərim. İndi başlayıb, efir ekran qızışan vaxtıdır. İndi başlayıb, efir ekran qızışan vaxtıdır. İndi də oynaqdır, yarı söz demişik bəhirdə. Diqqət vüz olmalıdır, mən dediyim fikirdə. Ay masallı, şairimiz qan eyliyir efirdə. Ver masallı Təbrizə imkan qızışan vaxtıdır. Ver masallı Təbrizə imkan qızışan vaxtıdır. Ləzətli meyxana deyib təqdim edirsən bizi. Bu yelmar da meyxanada həmşə qoyumdur izi. Bu yelmar da meyxanada həmşə qoyumdur izi. Mən dediyim meyxanalar dalda qoyubdur sizi. Ordu silahlanmadı düşman qızışan vaxtıdır. Ordu silahlanmadı düşman qızışan vaxtıdır. Başqaların nə edir, gedir göz izimizlə. Kim ki yaxşı söhbət edib düşməyib gözümüzdən. Ay Abdulla buğdaları əridə göz sözümüzdən. Ay Abdulla buğdaları üyüdə göz sözümüzdən. Sözə görə açdıqdır dəyirman qızışan vaxtı. Sözə görə açdıqdır dəyirman qızışan vaxtı. Buğda dəyirmanda qalıb toyda qatma qarışdı. Elə güdür ki, məylə bir cinayət axtarışdı. Hala mənim başım xarabdır, bir tərəfim talışdı. 12 oğlumdur, sənə qurban qızışan var. 12 oğlumdur, sənə qurban qızışan var. Baş ki qoşu bir belə sənətkara baş qoşmuram. Daş qoyuram, əmr eləyir daş qoyuram. Meymara baş qoşmuram, əmr eləyir daş qoyuram. Meymara baş qoşmuram, səbr edib Arif kimi mən yelmara baş qoşmuram. Onda keçid dövrüdür, asan qızışan vaxtıdır. Onda keçid dövrüdür, asan qızışan vaxtıdır. Seyid mənə sözünü deyib, uşaq yaşılmaz. Mən deyəndə rəqiblərin üstü çıxır başından. Mən qoyuram kömrünü qəlyan qızışan vaxtıdır. Mən qoyuram kömrünü qəlyan qızışan vaxtıdır. Mən deyirəm sözünü mənim boyda tutun qərdəşim. Siz elə mənim zəngimi adı boyda tutun qərdəşim. Yaxşı deyin meyxananı toyda tutun qərdəşim. Sezondir masallı lənkəran qızışan vaxtıdır. Sezondir masallı lənkəran. Mən söyləyirəm, eyliyəsiz diqqəti. Ordumuzun hər tərəfdə artıq olub hörməti. Yelmar indi gedir Zəngəzurun söhbəti. Ordusu ilə Azərbaycan qızışan vaxtıdır. Ordusu ilə Azərbaycan qızışan vaxtıdır. Yaxşı düyün meyxana meydan qızışan vaxtıdır. Gör nə qədər ağlamışam, yaşdı mənim yastığım. Bir gecə röya görürəm, açdı mənim yastığım. Azəri övladlar yuxdaşdı mənim yastığım.
Qardısa üstümüzdə yorğan qızışan vaxtıdır. Qardısa üstümüzdə yorğan qızışan vaxtıdır. Təbi, mən bunlara başa salaram istədiyim mətləbi. On öldü dillərdə gəzündürcən bu məktəbi. Bu dəqə xan Lənkəranın xan qızışan vaxtıdır. Bu dəqə xan Lənkəranın xan qızışan vaxtıdır. Bu gün gəlib çıxıbdı hardalara. Lazım olsa bu oyun gündə özüm eləyərəm qara. Lirik masallı Lənkəran bir də ola astara. Tanış dursa hər tərəf hər yan qızışan vaxtıdır. Tanış dursa hər tərəf hər yan qızışan vaxtıdır. Hədi bir dənə söz demirəm növbəmi gəncidir, növbəmi ləngidirsən. Sən yenə boş-boş daşıb ürəyimi incidirsən. Şakir yaxşı söhbət edib qırağın öşün gedirsən. Yaxşı təbim var, efir ekran qızışan vaxtıdır. Mənzilə satmırsız əgər niyyətə yer verməyim. Burada mən deyirəm başqa söhbətə yer verməyim. Hədi sakin zərt edir şəhbətə yer verməyim. Çünki o his gəldi sən insan qızışan vaxtıdır. Çünki o his gəldi sən insan qızışan vaxtıdır. Bunları gərək xiridar bu yanda atam kulluya. Ehsanımız olsa əgər sən geliyim molluya. Neyni yırsız o yanda baş qoşmayın Abdulluya. Yağdıracaq başımıza leysan qızışan vaxtı. Səndə nə var meyxanada bu tür nə hal deyilsən. Sən halal olsan ki bu meydanda halal deyilsən. Mənim yanımda sən qudurmusan. Ha sən yanımda qudurmusan ki dalbadal deyilsən. Sən elə satmır ki bu kamran qızışan vaxtı. Sən elə satmır ki bu kamran. Ha meyxanada söyləyərik biz belə asla. Sən hələ gecinən ki 90 qızışan vaxtıdır. Sən hələ gecinən ki 90. Mövzularıyla bilirəm, qarışmayın mövzular. Mən bəyində mən bilərim bir sayılıbdır bunlar. 12-ni də keçib saat dalbadal deyirdi bunlar. Cənub xiridarı yanbayan qızışan vaxtıdır. Təbriz ayda görürsünüzsən, sən maraqlı meydan deyib. Elə cəmaat ismimsə dahi Qəzəlxan deyib. Bu torpaqda 25 il meyxana Rəhman deyib. İndi cavanlarda da açsan qızışan vaxtıdır. İndi cavanlarda da açsan qızışan. Sən ətən yaxşı muavin də gələr yalnıza. Sən ətən yaxşı muavin də gələr yalnıza. Mömin olandan sonra mömin də gələr yalnıza. Masallıda cündə, masallıda ruh da gələr, cin də gələr yalnıza. Gecə saat 3-dür qəbristan qızışan vaxtıdır. Meyxananı həm də ki meydanları Bədahətən meyxanadır eyləmə nöqsanları Var cənubun min dənə düşür kimi oğlanları Ama cənubun min dənə düşür kimi oğlanları Ayağını vırsın yerə zindan qızışan vaxtıdır Ayağını vırsın yerə zindan qızışan vaxtıdır Dağdır bu gün qardaşımız masallından meydanı dağdır bu gün Meyxana sərkərdələri üsyanı dağdır bu gün Saxlamayın soğanı üsyan qızışan vaxtıdır Saxlamayın soğanı üsyan qızışan vaxtıdır Mırda süzün kəlləmizi torpağa indirmişəm Əcdaha katrofkasını boğazına döydürmüşəm Əcdaha katrofkasını boğazına döydürmüşəm Meyxananın xəncərini təpəvzə geydirmişəm İskıra verməkdə duqalxan qızışan vaxtıdır İskıra verməkdə duqalxan qızışan vaxtıdır meydana Görürsən diviyən misafir yığışır meydana Değişmə şahidlər bir-bir yığışır meydana Bir halda qızışdı sağ bir halda kamran qızışan vaxtıdır Yatanlar yerində durur Yatanlar yerində durur İndi ayaqlar gəlir Hamısı dərdində aşır qəlbi qırıqlar gəlir Qarmağı bir-bir atıram yaxşı balıqlar gəlir Kakrazı torpaqda soxuldan qızışan vaxtıdır Kakrazı torpaqda soxuldan qızışan vaxtıdır Kim ki yaxşı söhbət edir, xətri namı istəyir Şair elə burada bizi ilə qarışıb qeynir Qiyam növbəsində deyib, indi də bizlə deyir Sözünü kəsməyin, nizat əfqan qırışan vaxtıdır Gərək bu gün burada sözü ilə qarışım qeyniyim İstəmirəm, əsəbləşim, dil dodağımı zeyniyim Çamıram bu gün burada dalbadal demeyim, neyniyim Üçü canımla əlləşirəm, zan qızışan vaxtıdır Üçü canımla əlləşirəm, zan qızışan vaxtıdır Sən ki, bizdə tamam başqa olur mövzular Lah belə qarşımda mənim dursa o qədə ordular Lah belə qarşımda mənim dursa o qədə ordular Bir də görürsən ki, atam dağı eləyir bular Bu ərlə bir vuruşlu çəksən qızışan vaxtıdır Sən söz demək vaxtan qızışan ehtimal Bilirsən ki, meyxana göstərməliyəm çox fəal Dalbadala qalsa əgər mən dediyim dalbadal Nəfsimin onsuz da qudurlan qızışan vaxtı Nəfsimin onsuz da qudurlan qızışan vaxtı Ağalar bugün burada yarım yarım salır qalbadal Lazım olsa mən bunları eyləyərəm halbadal
tövbə kəsib bunlar burada yaman deyir dalbadan. Bardaq onu soyudacaq ayran qızışan vaxtıdır. Sən oturub fasilə ver, mən duraram qalmaram. Burada mədəniyyət və fikirlər quraram qalmaram. Məndədir söz xəncəri, boynum vuraram qalmaram. Mən nə edim üstümə nadan qızışan vaxtıdır. Personajam mən gedirəm səhnəni fırlanmağa. Ustada bənzər çıxıram zirvəni fırlanmağa. Bunları götürüb gedərəm kürəni fırlanmağa. Nəqliyyat üstündə və nəqliyyat üstündə Magellan qızışan vaxtıdır. Nəqliyyat üstündə Magellan. Ay, sizdə yoxdur həqiqət, ya xəyalmışın deyirsiniz. Demək, bizdə yoxdur çox ehtimallışın deyirsiniz. Bozduq 15 dənə davadandışın deyirsiniz. Dindirin Abdullanı, İrfan qızışan vaxtıdır. Dindirin Abdullanı, İrfan qızışan... Hər kəsə hörmət eləməyin, hər kəsə üz verməyin. Birinə işıq ver, söz əgər birisinə göz verməyin. Kupleti dalbadal deyib, rastqoda söz verməyin. Bu zaman uşaqdır, edib idman qızışan vaxtıdır. Bu zaman uşaqdır, edib idman qızışan vaxtıdır. Dalbadı oğlanlar var, məhd eləyib düşməni. Mən elə meyxana deyim, siz nə deyin əhsəni. Kərəm bunlar hamısı deyir, dəvət eləmədim məni. Daha gedirəm yatmağa, yorğan qızışan vaxtıdır. Daha gedirəm yatmağa, yorğan qızışan vaxtıdır. Yaxşı söz ustadları var, layiq olar əhsənə. Söz danışın, neymə gərək 10 dənə, 15 dənə. Də qalsın da masalda öz ürəyini versin mənə. Alberimiz lobya badım, can qızışan vaxtıdır. Alberimiz lobya badım, can qızışan vaxtıdır. Yaxşı düyün, meyxana, meydan qızışan vaxtıdır.